Hazırda Gedəbəyin Söyüdlü kəndində baş verən hadisələrlə bağlı hüquq-mühafizə orqanları iş aparır, komissiya öz işini görür. İlkin məlumatlar olsa da nəticəni gözləməliyik. APA xəbər verir ki, bunu Milli Məclisin növbədən kənar sessiyasının bugün keçirilən iclasında Gedəbəyin deputatı Sevinç Hüseynova bildirib. O, doğma rayonunda baş verən hadisələrdən narahat olduğunu deyib. Dağın başında halal əməyi ilə övlad böyüdən insanların ekoloji sağlam mühitdə yaşamaq istəyi onların hüququdur. Hadisə zamanı qoca qadına olan polisin kobud rəftarı qəbul edilməzdi. Əminəm ki, bu hərəkətə hüquqi qiymət veriləcək. Deputat bu hadisənin necə yarandığına da münasibət bildirib. Bu hadisənin Laçın-Xankəndi yolunda ekofəallarımız nəticələr əldə edəndən, sülh müqaviləsi ilə bağlı irəli addımlar atılan zaman baş verməsi suallar yaradır. Bunun birmənalı olaraq əminəm ki, Söyüdlüdə iş aparan hüquq-mühafizə orqanları həm də komissiya bu problemi həll edəcək, sakinlərimizin ekoloji çirklənmə ilə bağlı müraciətləri vaxtında həll olunacaq. Düşünürəm ki, bu hadisəni törədənlər də öz layiqli cəzasını alacaq.